sesin ayetlerin başladı mı? Şair yazdı ki, bari lahım zat-ı pakin eşkine heç kəsin əqlini almaya sanker. 40 yaşında saç sakalın ağardı, gəzovu qədərə salmaya sanker. Namərdin əlinə verməm əlimi, mərd oğlana qurban verirəm səlimi. Geynəniyə tohun edən gəlini Allah yolunu heç evə salmaya sanker. Tez allanma hər qırmızı tumana, ilk yərək naməhrəmdən utana. Qas namısına xain gözülə baxanı Allah 30 ildə ömür verməyə sanker. Zatı dürüst olan diğer hak sözü, zatı dürüst olan diğer hak sözü, lütfeden kez olan itirer kuzu, bir vefa oğlu bir haya kızı hiç de deneneye vermiyor sanki. Nesrullah'ın ömrü gider talanda, Melek el-Mut şirin zanın alanda, bir karış əhlətdə təhcə qalanda o qəbir əzabı verməyə sənkör. Genələ, yoldaşlarımızın hamısını sağlarına, şəxsi qonaqlarımızın sağlarına. Nələlər pişirək təzə tükəni, onun dalısıca yağlı aşkı. Gül kimi açılıb deyim solan var, qızıldan, gümüşdən cibit olan var. İnsan meyidindən rüşvət alan var, qorxuram ki, göydən yerə daş gələr. Sağ ol, sağ ol, sağ ol.